Hər vaxtınız xeyirli olsun. Mən məntiq müəllimi Elbrus Həşimov. Bu videoda belə bir maraqlı sualın izahını vermiş olacağam. Bu arada səhifəmizi izləyə və ya abunə ola bilərsiniz. Keçək sualın izahına. Deməli, diqqətlə baxsaq, burada 6-nın kvadratı fikir versək, aşağıda 36 göstərir. 5-in kvadratı 25 aşağıda göstərir onu. Burada təbii ki, 7-nin kvadratı 49. Ona görə də y-in qiyməti 9 olmalıdır. Y-in yerinə yazıram 9. 9-un kvadratı yuxarıda 81. Bu sualın digər formatda da yolu var, əslinə qalsa. İndi biz x-i tapmalıyıq burada. Diqqətlə baxsaq görərik ki, 5, 3, 5, 4. Nə əlaqə var bəs burada? Diqqətlə baxsaq görərik ki, həqiqətən də biz bu ədədləri deməli toplasaq 15 eləyir. Bunların da rəqəmləri hasili fikir versiniz 15 eləyir. Həqiqətən də bax 5-i 3-ə vuranda 15. Bunların da rəqəmləri hasili təbii ki, daha doğrusu cəmi 15 eləyir. Və buradan da baxa bilərik. Bu rəqəmlərin cəmi hamısı bir yerdə 4, 7 və 9 hamısı 20 eləyir. 5-i də 4-ə vuranda görürsünüz həqiqətən də 20 eləyir. Və digər tərəfdə də ödəyir təbii ki. Bunların hamısının cəmi 12, bunların isə hasili 12 eləyir. İndi bunların əgər cəmi bizə 18-i verirsə, x nə olmalıdır? Təbii ki, 6 olmalıdır. 6-nı da biz təbii ki 3-ə vursaq 18-i alırıq. Deməli, x-in də qiyməti 6 olmuş olursa, bizdən də y çıxaq x-i soruşur. Yəni 9 çıxaq 6 sualımızın doğru cavabı A variantı olmuş olur.